Rusiya ordusunun iki bölüğü məhv edildi, əskərlərlə dolu avtobus. Ukraynaya dəstək üçün videonu bəyənib Kırım Ukraynadır yazan. Ukraynanın 14-cü Knyazovsk briqadasının hərbçiləri sutka ərzində Rusiya qoşunlarının iki bölüyünü məhv edib. Konkret az xəbər verir ki, bu barədə UNAN məlumat yayıb. Bildirilib ki, Ukrayna hərbçiləri həmçinin Rusiya hərbçilərinin olduğu avtobusu ələ keçirib. Qeyd edilir ki, Rusiya Silahlı Qüvvələri 29 təyyarə, 29 helikopter, 198 tank, 846 zirehli döyüş maşını, 7 ədəd hava hücumundan müdafiə sistemləri, 3 ədəd İHA-60 gəmi, 2 ədəd katır itirib. Xatırladaq ki, daha əvvəl Ukrayna Silahlı Qüvvələri Berdyansk aerodromunda toçbanı vuraraq qarşı tərəfin texnikasını məhv edib. Kadırov onu Ukraynaya çağıran Çeçenlərə cavab verdi. Çeçenistan rəhbəri Ramzan Kadırov onu Ukraynaya döyüşə çağıran Çeçen mücahidlərinə cavab verib. Axaraz xəbər verir ki, Kadırov Telegram kanalında yaydığı video müraciətdə onları şeytan adlandırıb. O bildirib ki, həmin şəxslər qorxularından Çeçenistandan qaçıb uzaqlarda gizləniblər, indi isə güya Ukraynaya kömək etmək istəyirlər. O, həmin şəxslərin Çeçenistanda onun əlindən qaçdıqlarını xatırladıb və deyib ki, Çeçenistanda uğur qazanmadıqları kimi Ukraynada da onları məğlubiyyət gözləyir. Yerinizi deyin, biz gəlib sizi taparıq və məhv edərik. Onsuz da sizi tezliklə tapacağıq. Sadəcə qaçmayın, biz sizinlə məsələni bir dəfəlik bitirmək istəyirik, o qeyd edib. Xatırladaq ki, Çeçen mücahidlər Ukraynada Rus ordusuna qarşı döyüşməyə gələcəklərini bildirmiş və satqın saydıqları Ramzan Kadırovu Ukraynaya döyüşə çağırmışdılar. Müharibəni dayandı, Ukraynadan çıx, NATO Putinə son sözünü dedi. NATO-nun baş katibi Jens Stoltenberg Rusiya prezidenti Vladimir Putin'dən Ukraynadakı müharibəni dayandırmağı və qoşunlarını geri çəkməsini istəyib. Bu barədə Stoltenberg Estoniyadakı Tapa hərbi bazasına səfəri zamanı Böyük Britaniyanın baş naziri Boris Johnson və Estoniyanın baş naziri Kaja Kallas ilə birgə mətbuat konfransında danışıb. NATO baş katibi alyansın son həftələrdə Şərqi Avropada varlığını gücləndirdiyini deyib. O müttəfiqlik sazişinin 5-ci maddəsinə sadiqliklərinin sarsılmaz olduğunu vurğulayıb. Stoltenberg NATO ərazisinin hər kvadrat santimetrini müdafiə edəcəklərini və qoruyacaqlarını bildirib. NATO müdafiə ittifaqıdır. Biz Rusiya ilə münaqişəyə can atmırıq. Prezident Putinə mesajımız budur. Müharibəni dayandırın, bütün qüvvələri Ukraynadan çıxarın və xoş niyyətlə diplomatik səyləri qoşulun. Dünya sülh çağırışında Ukraynanın yanındadır. Kiyevin müdafiəsi ilə təcrübəli general məşğul olacaq Zelenskidən vacib qərar. Ukrayna prezidenti Vladimir Zelenski general Nikolay Jirnovu Kiyev hərbi administrasiyasının rəhbəri təyin edib. Alpaz xəbər verir ki, bu haqda informasiyanı Interfax Ukrayna agentliyi yayıb. Paytaxtın müdafiəsi hər şeydən irəlidir. Ona görə də şəhərin müdafiəsinə zəmanət vermək, düşmənin paytaxtımıza yaxınlaşmasını əngəlləmək üçün müharibə zamanı Kiyev hərbi idarəsinin rəisi vəzifəsinə peşəkar hərbçi təyin etmək qərarına gəldim. Hərbi administrasiyanın rəhbəri general Jirnov Nikolay Nikolayeviç olacaq, nəşr Zelenskidən sitat gətirib. Bizə dedilər ki, Zelenski kapitulyasiya edib. Rusiya öz əsgərlərinə necə yalan danışır? Fevralın 28-də Ukrayna dini Ukrayna ərazisində həlak olan və ya əsir düşən Rusiya əsgərlərinin qohumları üçün özününkülərə axtar adlı xidmət yaradıb. Ukrayna Daxili İşlər İdarəsinin fikrinə görə bu, onların Rusiyadakı ailələrinə heç olmasa öz doğmalarının taleyini müəyyən mənada aydınlaşdırmağa imkan verəcək. Saytda əks əlaqə forması yerləşdirilib, bu da əsirdə olanla ünsiyyət yaradıb onun sağ olmasını öyrənmək üçün sorğu göndərməyə imkan verəcək. Rusiyanın ərazisində saytı tezliklə bloklayıblar, çünki son məqama dək orada Rusiya tərəfdən heç bir itkinin olmadığını iddia edirdilər. İndi Ukrayna Xarici İşlər Nazirliyi və Təhlükəsizlik Xidməti sosial şəbəkələr vasitəsilə əsirlərin görüntüsünü əks etdirən video materiallar paylaşır və bu kadrların Rusiya əsgərlərinin qohumları tərəfindən izlənilməsinə və onların sağ olduğuna əmin olmasına ümid edirlər. Bugün Təhlükəsizlik Xidməti tərəfindən dərc edilən və artıq sosial şəbəkələrdə yayılan video materialda Poltava vilayətində əsir düşən əsgərin görüntüləri var. Ukrayna Silahlı Qüvvələri iddia edir ki, o və əsgər yoldaşları 100 tankdan ibarət karvanla Kiyevə doğru hərəkət edib. Bizə dedilər ki, Zelenski artıq kapitulyasiya haqqında sənədə imza atıb. İndi isə sadəcə Kiyevədək gedib müdafiə mövqeyini tutub, sonra geri dönəcəksiniz, bunu tankın sürücü mexaniki Dikopolov deyib. Azərbaycanlılar da daxil 2604 qardaşımız Çavuşoğlu. Bugün Kiyev, Xarkov, Odessa, Zaporojye və Lvovdan can Azərbaycan vətəndaşlarının da daxil olduğu 2604 qardaşımız yola düşüb. Beləliklə təxliyə etdiyimiz vətəndaşların sayı 8050 nəfərə çatıb. Axaraz xəbər verir ki, bunu Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Twitter hesabında bildirib. Vətəndaşlarımızın təhlükəsiz təxliyəsi üçün planlarımız davam edir, Çavuşoğlu qeyd edib. Pentagon polkovnik, ABŞ müdaxilə etməməli və sanksiya tətbiq olunmamalıdır.
Pentagon rəhbərinin keçmiş müşaviri polkovnik Douglas McGregor Rusiya və Ukrayna arasında gedən müharibə, ABŞ və Qərbin bu savaşdakı mövqeyi və digər məsələlər barədə açıqlama verib. Konkret Azqlav media istinadən xəbər verir ki, McGregor Putinin son 15 ildə ABŞ-a xəbərdarlıq etdiyini xatırladı. Putin öz sərhədləri yaxınlığında ABŞ qoşunlarına və raketlərinə dözməyəcəyini bildirib. Necə ki, biz Kubada Rus qoşunlarının varlığını qəbul etmədik, biz onu ləğv etdik və o hərəkətə keçməyə başladı. Douglas McGregor əlavə edib ki, Ukraynanın şərqində döyüşlər demək olar ki, başa çatıb. Ukrayna silahlı qüvvələri ordu mühasirəyə alınıb və məhv edilib. Cənub-şərqdə isə 30-40 minə qədər qüvvə cəmləşib, əgər onlar təslim olmasalar məhv ediləcəklər. Zelenski niyə danışıqlara razılaşdı? Pentagon rəhbərinin keçmiş müşaviri hesab edir ki, oyun bitib. Zelenski əldə edə biləcəyi ən yaxşı sövdələşməni müzakirə etməli olacaq. ABŞ artıq açıqlayıb ki, əgər Zelenski Ukrayna üçün neytrallığı seçsə, onu dəstəkləyəcək. Putin bundan sonra nə edəcək? Onun Ukraynaya ehtiyacı yoxdur. Sadəcə neytral statusda olmasını istəyir. Əgər Putin Ukraynanı alsa, onda NATO-nu öz sərhədləri yaxınlığında görəcək. Rusiya məhz bunu istəmir. ABŞ müdaxilə etməməli və sanksiyalar tətbiq olunmamalıdır deyə Douglas McGregor fikirlərini tamamlayıb. Əgər Rusiya ordusu Kiyevə girsə, ekspert. Rusiya ordusu Kiyevə girsə, müharibənin taliyi həll olunacaqmı? Axaraz xəbər verir ki, politoloqların böyük əksəriyyəti Rus ordusunun Kiyevdə olması halında belə bunun Ukraynanın ələ keçirilməsi anlamına gəlmədiyini iddia edir. Ekspert Natif Cəfərinin fikrincə, Ukraynanı klassik anlamda işğal etmək mümkün deyil. Hətta 2-ci Dünya müharibəsi zamanında faşistlər Ukraynanı tam işğal edə bilməmişdilər. Elə bölgələr var idi ki, oralara gəlib çıxmamışdılar. 2-ci Dünya müharibəsindən sonra qəddar Stalin üküt belə qərbi Ukraynaya 1950-ci illərin ortalarına qədər tam nəzarət edə bilmirdi. İndi isə Ukraynanın tam nəzarətə götürülməsi heç mümkün deyilən rus dilli bölgələrdə belə Rusiya ordusunu əl yalın insanlar nifrətlə qarşılayıb etiraz edir. Ruslar Kiyevi alsalar belə bu da müharibənin uduzulması sonu demək deyil, bu müharibəyə hələ qərbi Ukrayna tam qatılmayıb. Yəni Rusiya qarşısına qoyduğu maksimum məqsədlərə heç vaxt çata bilməyəcək. Ekspertin fikrincə Ukraynada klassik anlamda heç vaxt qalib gələ bilməyəcək, deməli qarşılıqlı güzəşlər üçün zəmin tapılması vacib həyati əhəmiyyət kəsb edir. Ukraynanın kəşfiyyat mərkəzini vuracağı Rusiyadan şok açıqlama. Rusiya Müdafiə Nazirliyi Kiyevdə Ukrayna kəşfiyyatına məxsus informasiya hücumu edən mərkəzi yüksək həssaslığa malik silahlarla vuracağını açıqlayıb. Bunu Nazirliyin sözçüsü İqor Konashenkov bildirib. Bugündən etibarən Ukrayna silahlı qüvvələrinin Azov dənizindən çıxışı tamamilə kəsilib, o əlavə edib. Konashenkov qeyd edib ki, Rusiya qüvvələri Ukraynada 1325 hərbi infrastrukturu məhv edib. Bugünədək Ukrayna ordusuna məxsus 395 tank və zirehli maşın, 59 çoxhülləli raket atan 179 top, 286 hərbi maşın məhv edilib. Rusiyaya qarşı informasiya hücumunu dayandırmaq üçün Kiyevdəki Ukrayna kəşfiyyatının texnoloji müəssisələri və 72-ci əsas psixoloji xüsusi əməliyyat mərkəzi yüksək həssaslığa malik silahlarla vurulacaq.